Salam dəyərli tamaşaçılarım və həm də seçicilərim. Bugün sizə daim sizin problemlərinizi efirdə səsləndirən, sizə bu problemləri yaradanları ifşa edən aparıcınız kimi yox, sizin namizədiniz kimi müraciət edirəm. Vaxtdır. Səsləndirdiyim problemlərinizi həll etməyin vaxtıdır. Sizin haqqınızı yeyən, dövlətçiliyə zərbə vuran, sizin səsinizi uğurlayanları tarixin səhifələrinə gömməyin vaxtıdır. Yeni tarix yazmağın vaxtıdır. Sosial şəbəkələrdə göstərdiyiniz fəallığı, tələbləri real həyata daşımağın vaxtıdır. Baş verənlərdə məsuliyyət hiss etməyin vaxtıdır. Gəlin əl-ələ verərək, indiyə kimi çəkib işıqlandırdığım bütün problemlərinizi həll edək. Özümüz həll edək. Mənə səs verin ki, efirdə sizin səsiniz olduğum kimi Milli Məclisdə də səsiniz olun. Mən ölkədə pis yollardan, sosial durumun ağırlığından, işsizlikdən, məmur özbaşınalığından, haqsızlıqdan, Qarabağsızlıqdan şikayət edən xalq görmək istəmirəm. Bunun üçün gəlin əl-ələ verək və ədaləti bərqərar edək. Əgər bugün məhkəmələrdə ədalət yoxdursa, əgər bugün neft ölkəsində maddi sıxıntı içərisində yaşayırıqsa, sən uşağına bir ayaqqabı ala bilmədiyin vaxtda məmurun oğlu Avropada mülklər alırsa, əgər 30 ildir ki Qarabağı qaytara bilmiriksə və elə hey lazımı gözləyiriksə, bunun günahı bir vətəndaş olaraq səndə, məndə, bizdədir. Çünki biz səsimizi gizlədərək, layiqli namizəd seçiminə getməyərək bütün bu sadaladıqlarımın səbəbkarı oluruq. Əşi, bir mənim səsimlə nə dəyişəcək? Seçilən onsuz da seçilib, bundan əvvəlki nə idi ki, bu da nə olsun deyərək seçkilərə getmirik. Bunun nəticəsində səslərimizi uğurlayaraq bizə bu problemləri yaradan şəxsləri deputat təyin edirlər. Gəlin haqqımızı yedirtməyək, gəlin parlaq gələcəyimizi özümüz quraq. Bu gələcəyin inşasında bir kərpizi də sən qoy. Öz səsinlə öz haqqını qoru. Bir vətəndaş olaraq varlığını hiss etdir ki, bir xalq olaraq dünya bizim varlığımızı hiss etsin.